Salam, hər vaxtınız xeyir olsun. Günəşin mətbəxinin dəyərli izləyiciləri, hər biriniz kanalıma xoş gəldiniz. Bu gün üzümbrəbəsə bişirirəm. İlk öncə üzümü dənəleyib yuyuruq. Mən çərdəyi olmadığı üçün kişmiş üzümündən istifadə etdim. qazana 700 qram şəkər tozu, bir stəkan su əlavə edib şərbətimizi hazırlayırıq. Şərbətin üzərinə bir dilim limon və üzümlər əlavə edib bişiririk. Mən üzüm şirin olduğu üçün 1 kilo üzümə 700 qram şəkər tozundan istifadə etdim. Rəbbəmiz qaynarə düşdükdən sonra zəif qodda bişiririk. Üzüm rəbbəmiz bişdi, soyduqdan sonra bankalara yığırıq. Bişirən hər kəsin əllərinə sağlamlıq. Dəyərli vaxtınızı ayırıp kanalımızla olduğunuz üçün hər birinizə çox təşəkkür edirəm. Çox sağ olun, sağlamlıqla qalın. Allahə emanet olun.